Azərbaycan taekvandoçusu Ramin Əzizov 24 aylıq diskvalifikasiyaya məruz qalıb. Azərbaycan Milli Antidoping Agentliyindən verilən məlumata görə buna idmançının orqanizmindən istifadəsi qadağan edilmiş maddələrin tapılması səbəb olub. Fevralın 25-dən qüvvəyə minən cəza 25 fevral 2022-ci ildə başa çatacaq. Ramin Əzizov 2017-ci ildə Bakıda keçirilən İslam Həmrəliyi oyunlarının qalib olub. Əzizov 2012-ci ildə Böyük Britaniyanın Manchester şəhərindəki Avropa çempionatında gümüş, 2014-cü ildə Bakıdakı eyni yarışda bürünç medal əldə edib. O, 2014-cü ildə Cənubi Koreyadakı dünya çempionatında bürünç medal qazanıb. Ölkə mətbuatına açıqlama verən 32 yaşlı idmançı 2019-cu ildə ölkə çempionatının qalibi olduqdan sonra kariyerasını başa vurduğunu bildirib.